Salam dostlar, kanalıma videoma hoş gelmişsiniz. Bugün sizlere ne diyeceğim? Bugün öz psixoloji yaşımı test edeceğim. Bakın öz psixoloji yaşım nesedir. Böylelikle videomuza başlayalım. Bəli dostlar, videomuza başladık. Psixoloji yaş testi saytı var burada. arealme.com saytı. Burada yaşımızı seçək. 15 başla. Mən prinsiplər olan biriyəm. Yox, o qədər də məntiqi yoxdur yəni. Mən həyatın çətinlikləri haqqında düşünmək belə istəmirəm, düzdür istəmirəm düşünmək. Yəni, mən düşünməli o qədər şey var ki, yəni, onu niyə düşünmək ki? Mən çox dözümlüyəm, yəni yeri gələndə çox dözümlüyəm bəzi şeylərdə. Buna bəli dedim, tez-tez gözlərim dolur. Burada yəni ki, körəlmək mənasındadır. Bu, məndə yoxdur. Ancaq komediyayla çox oynayanda olur. Oyunca da oynayanda. Tez-tez gözlərim dolur. Yəni, mənə görə yəni, dolmur. Bəzilər deyir ki, mən tipik orta yaşlı insana bənzəyirəm. Bəli, deyirlər. Tez əsəbləşirəm. Tez əsəbləşirəm. Özümdən böyüklərlə dostluq etməyi bacarıram. Bacarmıram. Həm sevmirəm, həm də bacarmıram. Bəlkə də bacarmadığıma görə sevmirəm elə. Səhər tez durmağı sevmirəm. Düzdür, sevmirəm. Geyim və saç düzümündən xüsusi diqqətə yanaşıram. Düzdür, yəni saçıma və geyimimə xüsusi diqqətə yanaşıram, bu düzdür. Hər səhər oyununda çarpaydan qalxmazdan əvvəl motivasiya edirəm. Bu motivasiya eləmək yəni ki, bu mənada deyir ki, məsələn, qalxdı, yuxudan duranda qarşıdakı gün haqqında yəni xoş təsəvvürlər özünü ağla gətirsən. Yəni ki, özünə təsəlli versək ki, günün yaxşı keçəcəyinə əmin olacaq. Budur yəni ki, məndə o yoxdur. Hər bir reallıq illüziyadır, hər bir illüziya reallıqdır cümləsinin mənasını bilirəm. Yox, bilmirəm. Mən tez-tez fikirləşmədən hərəkət edirəm. Tez-tez fikirləşmədən hərəkət edirəm, düzdür. Uzaq yola səfərə çıxarkən gecə gözümü öpüb getdim. Bu, baxır, hara gedirsən. Yəni, getdiyi yer yaxşıdırsa, yuxu getmir. Yəni, məndə yuxu getməyən vaxt olur, ona görə bəli deyəcəm. Gənclər üçün nəyin populyar olduğunu bilmirəm. Bəli, bilmirəm. Bir xəyalım var, bəli var. Həyatımda çətinliklə olub, şükür Allah olmayıb. Bəzən zamanımı, pulumu və s. bu şeyləri boşa sərf edirəm. Burada bir şey demək istəyirəm. Bəzən zamanımı boşa sərf edirəm. Zamanımı sərf edirəm, amma pulumu yox. Yəni, pul onsuz da olmur məndə. Yəni, olanda da ki, çalışıram qənaət edim də. Yəni, boşa sərf edilmək istəmirəm. Sərf etmirəm. Tarakan və digər həşəratları kitabla öldürə bilirəm. Heç öldürməmişəm, olsa öldürər. Tək yaşamağı sevmirəm. Bəli, sevmirəm. Çünki mən təkli sevən adam deyiləm, yəni ona görə bəli, sevmirəm. Həyatımı qocalana kimi yaşamaq istəyirəm, əlbəttə ki. Kim istəməz bunu? İstəyirəm, başqalarını ağrıtmaq eləyirəm, əyləndirəm, əyləndirəm. Zəhləm gedir belə şey. Səyahətdən çox evdə qalmaq üstünü görəm. Bu düzdəyə səyahət eləmək mənə daha çox maraqlı gəlir. Yəni, səyahət edeyim, başqa yerlər tanıyım, yəni bunlar mənə daha çox maraqlı gəlir. Buna görə də üstünlük vermirəm. Kitab oxumağı sevmirəm, düzdür sevmirəm kitab oxumağı. Səbrim çatmır. Gələcək üçün planlarım var. Var bir iki dənə. Bəzən özümü çox xoşbəxt hiss edirəm. O vaxt olur, yəni o vaxt olur ki, xoşbəxt hiss edirəm. Böyük şəhərdə zəkatda qalmağı üstün görürəm. Mən bunu üstün görmərəm. Yəni, mən lap belə deyək də, balacalıqdan indiki vaxtıma qədər, yəni mən kəndi şəhərdən üstün tutmamışım, yəni şəhəri istəmişəm daha çox. Ona görə də xeyir deyəcəm. Bəzən insanlar mənimlə məzələnirlər. Yox, heç belə
mesela bende var ki. Yox. Çox emosionala. Bəli, emosionala. Hər şey plan üzrə gedəndə özümə çox əmin oluram. Bu da düzdür. Məndə var belə bir şey. Mən işimə hər zaman vaxtında hazır edirəm. Bəzənə, bəzən də yox. Yəni, çox vaxt yox, eləyə bilmirəm. Ona görə də xeyir edəcəm. Burada da kişi. Kişi. Nə? Eləməyimə peşman elədilər, mənə. Ora 40 nədir? Vay, mən 1977-ci ildə doğulan bir insanın hal-hazırda 40 yaşı olmalıdır və o insanın düşüncələri, yəni psixası, yəni mənim düşüncələrimlə eynidir, yəni bunu demək istəyirlər. Oy da, aman qocalmışam. Xəbərimiz yox deyə, qocalıb gedmək əldən. Nəysə dostlar, bu videonun da sonuna gəldik. Əgər video xoşunuza gəldisə bəyənməyi, xoşunuza gəlmədisə bəyənməməyi və kanalıma abunə olub komment yazmağı unutmayın. Sağ olun, görüşərik.